görə istənilən hesablı qələbə ilə revanşı əldə etmək və Azərbaycan futbol sevərlərinə sevinç bəxş etmək. Bu oyunu hamımız birlikdə izləyəcəyik. Stadionda görürsünüz üçün çox sayılı azarkeşlər var və eləcə də televiziya ekranları qarşısında. Milyonlarla həm ölkəmizdə yaşayan, həm də ölkəmizdən kənarda yaşayan həm vətənlərimiz bu qarşılaşmanı İdman Azərbaycan Telekanalından, Azərbaycan Televiziyasından canlı izləyə biləcəklər. Və bir qədər sonra komandalar meydançaya daxil olacaq. Fürsətdən istifadə edib heyətlərlə sizləri tanış edib. Qonaqlar, ilk oyunla müqayisədə əlbəttə ki, 1-2 dəyişikliyi var Borussia komandasının heyətində və Borussia komandası bu görüşə aşağıdakı heyətlə çıxacaq. Qapını qapçı Roman Weidenfeller qoruyur. 4 Neven Subotic, 5 Sebastian Kehl oynayacaq, 8 türkəli futbolçu Nuri Şahin, 15 Matias Hummels, 18 Lukas Barrios. Əslində bu futbolçunun zədəli olduğu bildirilirdi. Argentina əsrli Paraguaylı futbolçu, Paraguay milli komandasının üzvü. Ancaq gördüyünüz kimi bu görüşdə Lukas Barrios komandasının əsas heyətində yenə yer alır və əsas heyətdə mübarizə aparacaq. 19 Kevin Grosskreutz, 23 Shinji Kagawa, hazırda Borussia klubunun heyəti də sizin ekranlarınıza gəldi. 25 Patrick Aubameyang, 26 Lukas Piszczek və 29 Marcel Schmelzer. Borussia komandasının baş məşqçisi artıq bildiyiniz kimi Jürgen Klopp'dur. Gördüyünüz kimi soyunub geyinmə otaqlarından kadrlar sizlərə təqdim olunur. Artıq komandalar meydançaya çıxmağa hazırlaşırlar. Demək olar ki, hər şey hazırdır. Borussia klubunun futbolçularını gördünüz. Qarabağ komandasında futbolçuları yavaş-yavaş soyunub geyinmə otaqlarını tərk edirlər. Və Nuri Şahin eləcə də Borussia komandasının digər oyunçularını gördüyünüz ekranlarınızda. Qarabağ komandasının heyəti ilə sizləri tanış edirik. Qapıda həmişə olduğu gün Fərhad Vəliyev var. 5 müdafiədə Maksim Medvedev, 6 Nəşat Sadiqov, 11 Rauf Əliyev, 13 Samir Abbasov, 14 Rəşad Sadıqov, 17 Vüqar Nadirov, 24 Admir Eteli, 25 Ansi Agoli, 31 Andrey Rubins və 77 Georgi Adamya. İlk oyunla müqayisədə Qarabağın heyətində cəmi bir dəyişikliyi var. Emin İmaməliyevin əvəzinə bugün Vüqar Nadirov, gənc futbolçu mübarizə aparacaq. Bunu da sizlərin nəzərinizə çatdıraq. Hörmətli tamaşaçılar və Qarabağ komandasının baş məşqçisi qeyd etdiyimiz kimi gənc mütəxəssisimiz Qurban Qurbanovdur. Və gördüyünüz kimi Qarabağ komandasının futbolçuları da hazırda ekranlara gəlir. Və futbolçular meydançaya çıxmağa tam hazır vəziyyətdədirlər. Bugün Qarabağın ehtiyatda oturacaq oyuncular da yavaş-yavaş öz yerlərinə doğru addımlamağa başladılar. Və hamı UEFA nümayəndəsinin, inspektorunun, eləcə də hakimlərin işarəsini gözləyir meydançaya çıxmaq üçün. Bəli, bugün Qarabağ komandasının qələbəsi həm Azərbaycan futbolunun nüfuzu baxımından, eləcə də klub reytingimiz baxımından çox önəmlidir. Hakimlərdən söz düşmüşkən, hazırda ekranlarınızda məhz oyunun hakimlərini görürsünüz. Hakimlər briqadası bugün Belçikadandır. Görüşün baş hakimi Serge Gümenli, ona Mark Simons və Danny Huyens kömək edirlər. Qarşılaşmanın 4-cü hakimi Yori van der Velde'dir. Oyunda hakim inspektor funksiyasını İsraildən olan Davud Suheil yerinə yetirəcək. Qarşılaşmada UEFA nümayəndəsi isə Ukraynada olan Nikolay Varavyovdur. Beləliklə, Qarabağ və Borussia Dortmund komandalarının üzvləri meydançaya doğru addımlama başlayırlar. Avroliganın play-off mərhələsinin cavab qarşılaşması bir qədər sonra başlayacaq. Azarkeşlərin alqışları, azarkeşlərin alqışlarının müşahidi ilə hər iki komandanın futbolçuları meydanın mərkəzinə doğru gəldilər. Qarabağ bu ölkəmizdə doğrudan da Avrokubok yarışlarında, Avroliga yarışlarında çox uğurla təmsil etdi. 3 mərhələ adladı. Qeyd edək ki, komandamız Avroligaya məhz 1-ci mərhələdən, ilkin təsnifat mərhələsindən başlamışdı. Əvvəlcə həmin mərhələdə
Makedonya'nın Metalurg komandasıyla karşılaştı. Onu iki oyun neticesine göre mağlup etti. Daha sonra Şimali Yıllarca'nın Porta Down ve en son olarak Polşa'nın Wisla komandasını mübarizeden kenarlaştırdı. Ancak playoff mərhələsində komandamıza çok güçlü rəqib düştü. Aslında Borussia Dortmund komandasını heç də biz püşkatmada arzulamırdıq, ancak üç gün nəticəsinə görə Qarabağımız Partiz ilə karşılaşmalı oldu ve ilk görüşdə səfərdə büyük hesabla məğlub oldu. Yine de qeyd edirik ki, bu məğlubiyyətə görə belki de Qarabağ Avroliqa yarışlarının qrup mərhələsinə düşə bilməyəcək, ancak en azı bu oyundaki qələbəsi ilə azarkeşlərə qələbə sevinci yaşada bilər. Borussia Dortmund komandasının futbolçuları ekranlarınıza gəlir. Borussia komandası elə ilk görüşdə olduğu kimi ənənəvi geyimində mübarizə aparacaq. Sarı geyimdə və Qarabağ komandasının futbolçuları da qələbə and içirlər. Rəşad Sadıqov komandanın liderlərindən biri ekranlarınıza gəlir və Fərhad Vəliyev. İlk görüşdə düzdür, bir sıra səhvləri ilə yadda qalmışdı Fərhad Vəliyev. Ancaq əlbəttə ki, bu futboldur. Futbolda da heç bir oyunçu səhvlərdən xali deyil. İnanmaq istərdi ki, bugün Fərhad həmin görüşdən iki qat güclü çıxış edəcək və komandamızın qapısını toxunulmaz saxlayacaq. Onun komanda yoldaşları da əksinə rəqib komandanın qapısına yol tapmaqla bu iki görüşün lazımı nəticə ilə bitməsinə şərait yaradacaqlar. Qarabağ Borussia Dortmund qarşılaşması başlamaq üzrədir və topun kənarında Qarabağ komandasının üzvləridir Rauf Əliyev ilə Georgi Adamya. Hakimin işarəsini gözləyirlər futbolçular. Belçikalı baş hakim ekranlarınıza gəlir. Serge Biumenni onun start fitindən sonra qarşılaşma başlayacaq. Və beləliklə start verildi. Uğurlar Qarabağımıza, oyun başlayır. Dərhal Qarabağ komandasının futbolçuları hücuma atılırlar. Hüdar Nadirov onun zərbəsi, top meydançanı tərk etdi. İlk həmlə yaxşıdır, məhz oyunu da belə davam etdirmək lazımdır və top Roman Weidenfeller'dədir. Borussia Dortmund komandasının təcrübəli qapçısı. Məhz Weidenfeller top oyuna daxil edəcək. Maxim Medvedev topu başına zərbə indirdi. Kel Samir Abbasov. Ansia Goli topladı. Ansia Goli'den ileriye ötürmə. Rubins. Lakin top meydançanı tərk edib. Bir qədər sürətli bir ötürmə oldu. Andrei Rubins Qarabağ komandasının Latviyalı futbolçusu hücuma qoşulmuşdu. Cinah yarımda təkçi mövqeyində mübarizə aparır. Andrei Rubins Inter komandasından Qarabağa transfer olunub bu mövsümdən itibarən. Yenidən Weidenfeller topu qapçı vuruşu ilə oyuna daxil edəcək. İlk dəqiqələrdən Qarabağ oyuna fəal başlayıb, istəkli başlayıb və Weidenfeller top oyuna daxil edir. Kagawa topu qazandı komandacı, Obomayela. Qeyd etmişdik ki, Borussia komandasında da birinci oyunla müqayisədə bəzi digər dəyişmələr olub. Konkret olarak cinah müdafiəçilərindən biri həmin mövqeyde birinci oyunda Pişek oynuyordu. Pişek hazırda digər bir mövqeyde çıxış edir. Pişekin əvəzində Obomayela həmin cinahda mübarizə aparır. Bir qədər əvvəlki mübarizə futbolçular arasında gedən tək-bətək mübarizə təkrar edilir. Ekranınıza gəldi. Ademir Teli cərimə zərbəsini yerinə yetirir. Subotic başla yaxşı oynuyor və meydanın mərkəzinə yaxın bir mövqeydə cərimə zərbəsi təyin olunur Borussia komandasının qapısına. Sebastian Kell qaydanı pozmuşdu. Rauf Əliyevlə mübarizədə təkrardan da gördünüz. Kell əslində hakimə öz etirazını bildirirdi. Ancaq Belçikalı hakim tərəddüd etmədən cərimə zərbəsini təyin etdi. Sebastian Kell Borussia komandasının kapitanı ekranlarınıza gəlir. Və Qarabağ komandası oyunda ilk cərimə zərbəsini yerinə yetirəcək. Çox uzaq bir məsafə var, ancaq Rəşad Sadıqovun belə məsafələrdən də yaxşı uğurlu zərbələri var. Və izləyək birlikdə Rəşad Sadıqov zərbəsi.
Top Borussia komandasının futbolcularına tuş geldi. Ancak Qarabağın hücumu devam edir. Agolli ile Qarabağın Albaniyalı futbolcusu topu Maxim Medvedev götürdü. Lakin burada Medvedev kaydanı pozmuştu. Qarabağ komandasının futbolcusu. Hakim bildirir ki Borussia futbolcuları bu dəfə cərimə zərbəsini məhz onlar yerinə yetirəcəklər. Jürgen Klopp Borussia komandasının baş məşqçisi ekranlara gəldi. Oyundan əvvəl hər iki komandanın baş məşqçiləri mətbuata açıqlamalarında müsahibələrində çox maraqlı ifadələr işlətdilər. Və Jürgen Klopp hələ Bakıya gələrkən Heydər Əliyev beynəlxalq hava limanında jurnalistlərin əhatəsinə düşdü və orada çox maraqlı açıqlamalar verdi. Əlbəttə ilk oyunda böyük hesabla qalib gəlməyimiz bizə əlavə üstünlük verir. Ancaq biz Bakıdakı oyunda da qalib gəlmək istəyirik. Bizə heç də asan olmayacaq, çünki Qarabağ komandası yaxşı futbol oynayan bir komandadır. Baxmayaraq ilk görüşdə uduzurlar, ancaq Bakıdakı oyunda onlar qalib gəlməyə çalışacaqlar. Qapıya doğru uzaqdan zərbə və Veydən Feller yaxşı oynayır. Hər şey yaxşıdır, Qarabağ oyuna çox yaxşı başlayıb. Vüqar Nadirov da hələ ki özünü ən yaxşı tərəfdən göstərir. İlk hücum zamanı da biz Vüqar Nadirovun fəallığını gördük və gənc futbolçu uzaqdan zərbə endirdi. Əslində çox təhlükəli bir zərbə idi və qapçı da bir qədər riskli bir hərəkət etmişdi. Topu buraxa da bilərdi Veydən Feller, ancaq əlbəttə ki çox təcrübəli bir qapçıdır, yəqin ki nə etdiyini çox yaxşı bilirdi. Jürgen Klopp'un müsahibəsi zamanı o Qarabağın futbolçuları haqqında da xoş sözlər söyləmişdi. Xüsusən də oynamayan Əfran İsmailov haqqında onun oyunu gördüyünü və onun çox yaxşı oyuncu olduğunu bildirmişdi. Bəlkə də Əfran İsmailovun oynamamağa məsələqin üçün müəyyən bir üstünlüyü idi. Rafəliyev yerdə qalır və cərimə zərbəsi. Qarabağ bu dəqiqələrdə çox fəaldır. Gənc futbolçumuz Rafəliyev iki futbolçudan artıq sığınmağa çox yaxın idi, ancaq onun qarşısını çox çoxudluqla aldılar. Gördüyünüz kimi, cinahda Borussia komandasının futbolçuları bir qədər təhlükəli oynadılar və cərimə zərbəsi təyin olundu. Qurban Qurbanov çox həyəcanlıdır. Hətta bugün o da oyunçuları ilə, futbolçuları ilə bərabər ancaq və ancaq qələbə haqqında düşünür. Və Jürgen Klopp. Klopp əlbəttə ki, artıq bəlkə də Avroliqanın klub mərhələsi haqqında fikirləşir. Cərimə zərbəsi. Zərbə və Klopp qapının yanından keçir. Çox təhlükəli bir hücum oldu. Yenə də F tapşırığından istifadə etdi Qarabağ komandasının futbolçuları. Vüqar Nadirovun zərbəsi təhlükəli alındı. Əhsən, çox gözəl, çox yaxşı düşünülmüş bir hücum oldu. Daha doğrusu, çox gözəl, standart vəziyyəti yerinə yetirdilər Qarabağ komandasının futbolçuları. Qarşılaşmanın 6-cı dəqiqəsində Vüqar Nadirov hesabı aça bilərdi. Artıq ilk 5 dəqiqə ərzində Qarabağ ard-arda 2 təhlükəli epizod təşkil etdi. 2 təhlükəli gol epizodu ilə yadda qaldı. Növbəti hücum Rafəliyev. Rafəliyev çox yaxşı oynayır hazırda, ancaq hakim görüşü saxlayır və burada top Rafəliyevin əlinə dəymişdi. Səhv etmirəmsə, hakim məsbis əvvədən qarşılaşmanı bu məqamda saxladı və Borussia klubunun futbolçulara cərimə zərbəsini yerinə yetirdilər. Kapitanımız Fərhad Vəliyev topu tutdu və dərhal da oyuna başladı. Admir Deli Telidən uzun bir ötürmə, ancaq ünvansız bir ötürmə idi, daha doğrusu sürətli bir ötürmə idi və top meydançana tərk edir. Veydən Feller Borussia Dortmund komandasının təcrübəli qapıcısı topuna daxil edəcək. Rauf Əliyev ilk dəqiqələrdən Vüqar Nadirovla bərabər gənc hücumçumuz da fəal oynamağa çalışır. Yeri gəlmişkən məhz Rauf Əliyev, Georgi Adamya Qarabağla Borussia Dortmund klublarının ilk görüşündə Jürgen Klopp'un Ağdam təmsilçisi heyətində ən çox bəyəndiyi futbolçular olub həmin görüşdə. Jürgen Klopp məhz bu futbolçularımızı bəyəndiyini media işçilərinə bildirib. Və sarı vərəqə. Qarabağ komandasının futbolçusuna göstərilir. Episodun təkrarı. Vüqar Nadirov
17 numaralı futbolçumuz bu episodda çobuda oynamıştı ve hakim görüştü ilk sarı belgesini məhz futbolçumuza gösterdi. Vüqar Nadirova. Barosyan hücumu Fərhad Vəliyev hər şeyə nəzarət edir. Əhsən Fərhad topu tutdu və dərhal da komandamızın sürətli hücumu üçün topu öz komanda yoldaşlarına göndərir və daha bir qayda pozuntusu. Hansi Agolli topu itirsə də Lucas Barrios'a qarşı çoxuda oynadı. Topun təkrarını izləyirik. Paraqvaylı futbolçu bu vəziyyətdə yerdə qaldı və indi Barusiya komandasının futbolçuları cərimə zərbəsi alacaqlar. Nuri Şahin Türkiyə yığma komandasının üzvü, gənc futbolçu Barusiyanın əsas heyət üzvüdür. Nuri Şahin cərimə zərbəsini yerinə yetirdi. Qapıya doğru zərbə və top qapının üstündən keçir. Son təmas Qarabağın futbolçularından idi. Hakim künc nöqtəsini göstərir. Samir Abbasov ekranlarınıza gəlir. Bu episodda yenə müəyyən boşluqlar yaranmışdı Qarabağ komandasının müdafiə xəttində və Samir Abbasov məhz bu epizoda görə öz komanda yoldaşlarının iradlarını bildirir və daim Barusiyanın heyətində artıq standart vəziyyətləri yerinə yetirən bir futbolçu Nuri Şahin yenə küncdən zərbəni yerinə yetirir. Müdafiəçilərini qurcalaşdırmağa çalışırlar. Daha bir zərbə qapıya. Yenə də top Qarabağlı futbolçulara dəydi. Hücum isə davam edir Barusiyanın hücumu. Nuri Şahin topu özündə saxladı. Maksim Medvedev onun ilerləməsinə imkan vermir. Rubins yerdə qalır, cərimə zərbəsi. Andrey Rubins sarı vərəqə Kagawa'ya göstərilir. Çinci Kagawa ilk görüşdə iki golun müəllifi olmuşdu bu futbolçu. Borussia komandasının Yaponiyalı oyuncusudur. Və o da artıq qarşılaşmada sarı vərəqə alır. Shinji Kagawa. Shinji Kagawa buna qədər Borussia'nın əsas heyət üzvü deyildi və bəlkə də bu səbəbdən ilk görüşdə özünü çox yaxşı tərəfdə göstərməyə çalışırdı və bunu bacardı da məşqçiyə sübut etmək istəyirdi ki, əsas heyətdə oynamalı iddialıdır. Və onun vurduğu iki gol bəlkə də artıq Jürgen Klopp-u gələcəkdə də əsas heyətdə oynamalı iddialıdır. Bu epizodda Qarabağ komandasının futbolçuları bir qədər tələsdilər və inamsız oynadılar. Rəşad Sadiqov komandamızın yarım müdafiə xəttində önəmli oyunçularından biri ekranlarımıza gəlmişdir. Onun ötürməsi bir qədər yaxşı alınmadı. Veydən Feller artıq bir qədər həyəcanlamağa başlayıb. Onun mimikasından da bu hiss olunur. Veydən Fellerin Qarabağ komandasında oradan da təhlükəli hücumları olub iki dəfə. Ancaq bir qədər daha rahat və sakit oynamaq lazımdır hücumlar zamanı. Ancaq belə hücumlarla sakit və rahat hücumlarla topu rəqib qapısından keçirmək olar. 11-ci dəqiqə Maksim Medvedev topu altdan oyuna daxil etdi. Top yenidən meydançanı tərk edir və daha bir out yerinə yetiriləcək. Son dövrlərdə ümumiyyətlə Azərbaycan və Almanya futbol təmsilçilərinin tez-tez artıq dəfələrlə qarşılaşdığının şahidi oluruq. Elə ötən seçmə məhəllə çərçivəsində də Dünya Çempionatının seçmə mərhələsində Azərbaycan milli komandası Almaniya milli komandası ilə eyni qrupa düşmüşdü. Eyni ilə artıq qarşıda gələn ay start veriləcək Avropa Çempionatının Avro 2012-nin seçmə mərhələsində də Azərbaycan milli komandası yenidən Almaniya ilə bir qrupa düşüb A qrupunda mübarizə aparacaq. Və daha bir maraqlı fakt ondan ibarətdir ki, futbolçularımız elə ilk oyununu məhz Almanlara qarşı keçirəcəklər. Sentyabrın 7-sində Köln şəhərində olacaq bu qarşılaşma və qeyd edək ki, həmin oyun da Azərbaycan televiziyası və İdman Azərbaycan kanalı ilə canlı yayımlanacaq bu qarşılaşma. Biz artıq Almanlarla qeyd etdiyimiz kimi iki dəfə qarşılaşmışıq Bakıda və Hannover şəhərində. Hannover şəhərində görüş Almanların böyük hesablı qələbəsi ilə başa çatıb. Bakıda da onlar 2-0 hesabı ilə qalib gəliblər. Ancaq qeyd edək ki, heç də həmin qarşılaşmalarda Azərbaycan futbolçuları pis təsir bağışlamayıblar. Əlbəttə hamı gözləyir ki, bütün futbol sevərlər gözləyir ki,
sentyabrın 7'sinde keçiriləcək oyunda da Azərbaycan milli komandası almalılarla güclü rəqibiylə başa-baş mübarizə aparacaq. Bu mənada yaxşı nəticəyə də ümid etmək olar. Ancaq qeyd edək ki, rəqib çox güclüdür. Son dünya çempionatının bir mükafatçısıdır və həmin çempionatda çox yaxşı oyun göstərən komandalardan biridir. Patrik Obamayela görüşdə meydana çıxmamışdı. Vlaşikovski bugün əsas heyətdə yoxdur, Polşalı futbolcu. Obamayela məhz onun əvəzinə meydançıda mübarizə aparır. Ancaq qeyd edək ki, məhz Vlaşikovskinin mövqeyində deyil, Vlaşikovskinin mövqeyində Pişek oynuyor bugün. Digər Polşalı futbolcu və Pişekin ötən oyunda, keçən qarşılaşmada oynadığı mövqeydə sağ cinah müdafiəçisi mövqeyində bugün Obamayela mübarizə aparır. Yəqin ki, tamaşaçılar da artıq dəqiqələrdən bunu hiss ediblər, bunu görüblər. İrəliyə doğru ötürmə Rauf Əliyev orada. Topa çatmağa çalışır da ancaq xeyir. Topa çata bilmir, lakin bilir ki, Barossa komandası cərimə zərbəsini yerinə yetirəcək. Burada Rauf Əliyevin Subotiçlə mübarizədə qaydanı pozduğunu bildirdi qarşılaşmanın Belçikalı baş hakimi Serge Gyumeni. Beydən Feller təcrübəli bir qapçı, uca boylu, yaxşı fiziki göstəricilərə malik. Beydən Feller cərimə zərbəsini yerinə yetirdi. Barrios. Schmelzer. Top meydandan çıxır. Qonaqlar top altdan oyuna daxil edəcəklər. 15-ci dəqiqə. 0-0'lı bərabərlik davam edir. Asiya gol ekranlarınıza gəldi. Qarabağ komandasının Albaniyalı futbolçusu. Həm o, həm də Admir Teli. Avro 2012-nin seçmə mərhələsində Albaniya yığma komandasının oyununa dəvət alıblar. Qarabağ komandası niyyətində bildiyiniz kimi 4 legioner futbolçu var. Bunlardan birinəsində heç legioner hesab etmək olmaz. Georgi Adamiya artıq Azərbaycanda legioner statusu ilə oynamayan bir futbolçudur. Yəqin bunu bilirsiniz. Və Gürcüstanlı futbolçudan əlavə 2 Albaniyalı futbolçu var. Qarabağ niyyətində Admir Teli və Ansi Agolli və eyni zamanda Andrei Rubins, Latviya 20 komandasının futbolçusu. Və Teli ilə Agolli ilə bəraber Rubins də Latviya 20 komandasının niyyətinə çağırılıb. Avro 2010 seçim mərhələsində ilk oyuncu. Kerem Vəliyev yerindədir. Obamayelanın birbaşa qapıya göndərdiyi topu Fərad Vəliyev çətinliyi çəkmədən tutdu. Azarkeşlərimiz Qarabağ klubunun azarkeşləri ekranlara gəldi. Qeyd etdiyimiz kimi bu gün qarşılaşmanı 13-14 min azarkeş izləyir. Top Qarabağ komandasında Sadıqov. Rəşət Sadıqov Ansiya Agoli ilə oynayır. Agoli. Yenidən Rəşad Sadıqov. Adaşı Sadi qolda oynadı. Burada Samir Abbasov ilk götürməsi zamanı bir qədər qeyri-dəqiq oynamışdı. Yenidən top Samir Abbasovdadır. Maksim Medvedev. Medvedevin Almanyalı futbolçu ilə mübarizəsi var. Kim bildirir ki, burada Azərbaycanlı futbolçu Qarabağın oyuncusu qaydanı pozmuşdu. Episodun təkrarı. Şmelzer ilə mübarizədə çoxud oynadı Maksim Medvedev. Hummels. Gross. Ona yönelmişti bu ötürmə. Lakin dəqiq olmur. Qarabağın da hücumu yarımçıq qaldı. Çünki top meydandan çıxmışdı və out açı meydan sahiblərindədir. Rəşad Sadıqov. Sadıqovdan irəliyə ötürmə. Rauf Əliyev üçün sürətli bir ötürmə oldu. Top meydandan çıxır və edən Feller. Yenə də qapçı vuruşu ilə oyuna başlayacaq. Çox çalışır əlbəttə ki, Qarabağın irəlidə olan oyuncuları. Həm Rauf Əliyev, həm də Vüqar Nadirov. Çünki sırf Vüqar hücum üçün mövqeyində mübarizə aparamasa da o, bildiyiniz kimi sol cinah müdafiəçisi mövqeyində oynayır. Bununla belə həm Vüqar, həm də Rauf ilk dəqiqələrdən çox fəaldılar.
bir kadar Adamyan'ın bir helaki o kadar da feal görmürüz. İlerleyen değerlerde futbolçunun da dribblinglerine yakışık teknikalı oyununa ümit etmeye olan Kurban Kurbanov. Hiç arkada kalan artık 17 dakika ərzində Kurban Kurbanov'un getirmeleri hele ki özlerinden yakış taraftan gösterirler. Subotic Pişek top itirir. Adamya Rafaliyev bir kadar tələsdi. Götürməsi dəqiqə alınmış. Hammels Subotic. Subotic'dən diagonal ötürmə Pişek istiqamətinə. Nuri Şahin. Top Qarabağ futbolçularındadır. Teli Admir Teli. Maksim Medvedev. Uzun ötürmə Maksim Medvedev'dən. Yenə də ya da uzun ötürmələrdən istifadə edir Qarabağ. Fikir verirsinizsə bu dəqiqələrdə. Ancaq fikrimcə qısa ötürmələrlə sürətli keçidlərlə rəqibin müdafiə xəttini yarmaq bəlkə də daha asan olur. Uzun ötürmələr zamanı özünüz də görürsünüz. Uca boylu fiziki cəhətdən yaxşı formada olan Barisov klubunun futbolçuları bu ötürmələrin qarşısını asan olacaqlar. Bunu Şahindən diagonal ötürmə cross-cross istiqamətində. Burada Maksim Medvedev yaxşı oynayır. Pişek. Pişek top itirir. Admir Teli topladı. Oyun yavaş yavaş bərabərləşir. Görürsünüz. İki dəqiqələrdən əgər Qarabağın müəyyən ərazi üstünlüyü var idisə, bu dəqiqələrdə Barusov futbolçuları oyunu bərabərləşdirməyə nail olurlar. Mərkəzdə rəqibin hücum qurulması zamanı artıq pressing tətbiq edərək həmin hücumların qarşısını almağa çalışırlar. Qarabağın hücumları zamanı top itkilərə çox yol verilməsi bəlkə də hücumların kəsərini azaldır. Agolli. Rafaliyev. Rafaliyev. Rafaliyevdən gözəl hərəkətlər son anda futbolçumuz topu itirdi. Əlbəttə burada futbolçumuzun bir qədər gənc olması, təcrübəsiz olması da öz sözünü deyir. Onlar müəyyən qədər, gənc futbolçularımız müəyyən qədər tələskənliyə yol verirlər. Rəşad Sadıqov. Sadıqovdan gözəl ötürmə, Veydin Feller topu əllə götürmək istəyirdi və bu qapçı bir qədər səhvə də yol verdi. Görmüşsün bu epizodda və topu meydandan çıxartdı. Üçün zərbəsini Qarabağ futbolçuları yerinə yetirəcəklər. Bunun təkrarını izləyirik. Ötürmələr zamanı sürətli keçidlər, cünahla keçidlər rəqib üçün ziyalı təhlükədir. Şimelçiz ekranlarınızda geldi. Rəqibin daha bir təcrübəli futbolçu. Alt yerine yetiriləcək. Top. Alt meydana çıkan çıxır. Ona göre de Agolli ile Qarabağ komandası alt yerine yetirir. Adamya top itirdi. Barrios. Admir Teli ile mübarizə apardı. Teli topu meydandan çıxarır. Qonaqlar. Topu yan xəttdən oyuna daxil edirlər. Ovumayela. Jürgen Klopp da hazırda həmkarı Kurban Kurbanovla birlikdə məşqçilər üçün ayrılmış texniki zonadadır. Top yenidən meydançana tərk edir. Ovumayela. Kapının üstünden geçti. Rafaliyev ekranlarınızda gördünüz. Tabii tehlikeli hücumumuz alınabilirdi. Yine de Borussia komandasının müdafiəçiləri saygı qəlbdən vermirlər. Əlbəttə belə həmlələrdən tez-tez istifadə etmək lazımdır. Yalnız sürətli ək hücumlarla komandamız nə vaxtsa rəqibi mütləq səhv etməyə məcbur edəcək. Birdən zərbə Vüqar Nadirovla yerinə yetiriləcək. Nadirov topu Adamiyə göndərdi. Adamiyə geri ötürmə.
Yugar Nadirov. Barrios. Müdafaçilerin kömeğine gelen. Hücumcu topu meydandan çıkarttı. Lucas Barrios ekranlarınıza gelir. Argentina esirli Paraguaylı futbolcu. Maşat Sadikov'dan güzel hareketler. Maxim Medvedev. Reşat Sadıkov. Arası tüm komandıyla bu değerlerden müdafiye çekilmişti. İleride yalnız Barrios var idi. Ancak o da müdafiyecilere köme etmeye çalışırdı. Top meydandan çıkır. Out. Karabağ futbolcuları yerine yetirecekler. Rubis. Bir kadar evvel. Yaxşı oynadı. Topun məsləqi futbolcudan meydandan tərk etməsini şərait yaratdı futbolcu. Maxim Medvedev. Out'u yerine yetirir. Reşat Sadıkov. Adamya. Agolli. Top yine meydançanı terk etti. Ve növbəti kün zərbəsi yerine yetiriləcək. Lucas Barrios da müdafiəçilərə kömək etmək üçün geriye geldi. Öz qapısının yaxınlığında hazırda. Qarabağ futbolcularına mani olmağa çalışacaq. Barrios. Top ileriye doğru gönderir. Burada ise Barusan'ın futbolcularından hiç kim yoktu. Top meydançanı terk etti. 24 dakika geride kalabır Mettam Açıçılar. 24 dakika ərzində. Qarabağ komandasının müəyyən ərazi üstünlüyü var. Elbette ki bu ərazi üstünlüyü hələ ki qolla nəticələnməyib. Ancaq futbolcularımız səy göstərirlər. Bakıya xeyli sayda təxminən 1500-ə yaxın Borussia Lazarkeş də gəlib bu qarşılaşmanı canlı olaraq izləmək üçün. Kagawa. Kagawa meydanın mərkəzində topladı. Kagawa'nın ötürməsi. Agolli yaxşı oynuyor. Samir Abbasov. Yugar Nadirov. Maxim Medvedev. Telli ile oynuyor. Telli. Reşat Sadıkov. Sadıkov. Agolli. Agolli'den geri götürme izledik. Samir Abbasov bir kadar ehtiyatlı oynamak lazımdır. Nuri Şahin orada pressing tətbiq edildi. Rauf Əliyev çok geriye çekilir. Rauf Əliyevin elbette belə geriye çekilmeleri hücumlarımızın bir kadar kəsərini de azaltmaqdadır. Top meydandan çıxdı. Altı Qarabağ futbolcuları yerine yetirəcəklər. Samir Abbasov yerdə qalır. Hakim onu davam etdirir. Kagawa. Qapıya doğru zərbə oyundan kənar vəziyyət. Oyundan kənar vəziyyət, bu gol hesabı alınmayacaq. Offside. Əhsən indi yan xətt hakimi çox düzgün, dəqiq və vaxtında qərar qəbul edərək bu vəziyyətdə oyundan kənar vəziyyət olduğunu bildirdi. Ancaq bu bir real təhlükədir. Onu gördüm müdafiəçilərimiz üçün bir real təhlükədir, bir xəbərdarlıq siqnalıdır. Müdafiədə çox diqqətli oynamaq lazımdır. Nəzərə alaq ki, rəqibin niyyətində Kagawa, Nuri Şahin və Barrios kimi texnikalı, sürətli futbolçular var. Onlar hər an oyuna müdaxilə edə biləcək, oyunun nəticəsini dəyişə biləcək futbolçulardır. İlk görüşdə də bu futbolçuların Borussia'nın qələbəsində böyük xidmətləri olmuşdu. Rauf Əliyevə qarşı yenidən kobudlu cərimə zərbəsi. Futbolçuları cərimə zərbəsi vuracaqlar. Təbii ki, yenə də Rəşad Sadıqov. Rəşad Sadıqovdan əliyə ötürmə. Barrios yenə müdafiədə yaxşı oynayır. Müdafiəçi olmayan bir futbolçu.
topu cərimə meydançasından uzaqlaşdırdı. Daha bir 6 yerinə yetiriləcək. Borussia komandasından əlavə nəsə danışmağa ehtiyac yoxdur. Bu komanda Avropanın ən tanınmış klublarından biridir. 6 dəfə Almanya çempionluğu var bu komandanın. 4 dəfə gümüş medal qazanıb Bundesliga-da. Agolli. Agolli. Bu qarşıda ötürməsi. Burada Subotic topu ələ keçirir. Bunu dərhal irəliyə doğru göndərir. Samir Abbasov topu meydandan çıxartdı. Bəli, 6 Almanya çempionluğu, 4 vitse çempionluq, 2 dəfə Almanya kubokunun qalibi, 4 dəfə Super Kubokun, Almanya Super Kubokunun qalibi. ...1997-ci ildə Çempionlar Ligasının qalibi. Həmin oyunu yəqin ki, futbol sevərlər yaxşı xatırlayırlar. Borussia finalda çox güclü olan Juventusu məğlub etməyə bacarmışdı. Bir dəfə isə UEFA Kuboklar Kuboku turnirində qalib gəlib. Uzaq 1966-cı ildə. İki dəfə isə UEFA Kubokunun finalında olmayıb. Həmçinin Çempionlar Ligasını qazandığı ilk Borussia komandası bildik ki, qitələr arası Kuboku da qazanmağı bacarır. Bəlkə də həmin heyət Borussianın tarixində ən möhtəşəm, ən yaxşı heyətlərdən biri olub. Sammer, Müller, bir sıra digər aparıcı futbolçular, Alman futbolunun aparıcı simaları Borussia komandasında oynayıblar. Əlbəttə son illər bir qədər əvvəlki əzəmətini itirsə də Borussia Borussiyadır. Bundesliga-nın sonuncu mövsümündə bu komanda 5-ci yeri tutub. Nəticədə Avroliqa yarışlarında mübarizə aparmağı əldə edib. Böyük mənasında mübarizəyə başladı. Böyükdə də rəqibi Qarabağ oldu. Qarabağ növbəti 2-ci ötürməsini yerinə yetirdi, ancaq bir qədər yaxşı yerinə yetirilmədi bu zərbə Vüqar Nadirov tərəfindən. Ekranlarınıza gəlir gənc futbolçu. İlk oyunda o ikinci hissədə meydançaya daxil olmuşdur. Məhz birinci hissədə onun əvəzinə Emin İmaməliyev mübarizə aparırdı. Əslində bu mövqeyi yaxşı bilirsiniz ki, Əfran İsmayılovun mövqeyidir. Bu mövqeydə Əfran İsmayılov oynamalı idi. Ancaq təəssüf ki, adi bir çempionat oyununda Neftçi ilə qarşılaşmada futbolçunun istənmədən zədələnməsi Qarabağında milli komandamızın da əleyhinə oldu. Gördüyünüz kimi Qarabağın Borussia ilə çox önəmli qarşılaşmalarını buraxmaq məcburiyyətindədir Əfran İsmayılov, eləcə də milli komandamızın qarşıda sentyabrın 7-sində Almaniya ilə, bəlkə də elə oktyabrda ayında Avstriya və Türkiyə ilə qarşılaşmaları da buraxmaq məcburiyyətində qalacaq. Hər halda buna həkimlər qərar verəcəklər. Biz isə Əfran İsmayılova şəfa diləyirik və tez bir zamanda onun sağalıb yenidən komandasının heyətinə qayıtmasını istəyirik. 32-ci dəqiqə Qarabağ Borussia qarşılaşmasında hesab açılmayıb. Bir gol vurulub, həmin gol ofsayddan vurulmuşdu, ona görə hesabı almadı. Borussia futbolçuları həmin golu vurmuşdular. Daha bir təhlükəli hücum, müdafiəçilər yenə də azacıq sayılıb itiriblər və Fərhad Əliyev orada Borussia komandasının futbolçusu yerdə qalıb. Yəqin ki, indi hakim görüşü saxlayacaq. Ola bilsin ki, həkimlər briqadası meydançaya daxil olsun. Həkimlər briqadası meydançaya daxil olur. Şübhəsiz ki, Qarabağ komandasının uğuru həm də ümumi Azərbaycan futbolunun uğurudur. Bu isə son illər ölkəmizdə bütün idman növlərində olan inkişafın bir göstəricisidir və həmin inkişaf o da sirayət edir. Düzdür, hələ ki futbolumuzda çox da böyük uğurlar olmasa belə, hər halda bu uğurlar üçün uğurlu bir başlanğıc qoyulur. Ancaq digər idman növlərində, həm fərdi, həm də komanda idman növlərində Azərbaycan idmanının böyük uğurları var və bunu, yəni qeyd edək ki, təkcə usta idmançılarımız deyil, eləcə də
yenilmə idmançılarımız da sübut edirlər. Elə son Singapurda keçirilən yenilmələrin birinci yay olimpiya oyunlarında bunu sübut etdi. Azərbaycan idmançıları həmin olimpiya oyunlarında 8 medal qazandılar. 5 qızıl, 3 gümüş. Qarabağın hücumunu izləyirik. Ancaq Weidenfeller topu tutdu Borussia komandasının təcrübəli qapçısı. Və hazırda oyuna başlayacaq. Lucas Barrios, Nuri Şahin. Pişek. Şmelçer hücumu qoşulmuşdu, lakin müdafiəçilərimiz bu dəfə diqqətli oynadılar. Şmelçerin ötürməsinin qarşısını aldılar. Rauf Əliyev. Qarabağın iki futbolçusu bir-birini başa düşməli. Əslində isə çox gözəl hücum alına bilərdi. Rubins irəliyə doğru çıxıdı. Rauf Əliyev isə məhz onun istiqamətinə ötürmə verməyi nəzərdə tutmuşdu. İki futbolçu arasında anlaşılmazlıq yarandı. Hammels, Roskrots, Nuri Şahin, Subotic. Subotic'den diagonal ötürme ilerliğe doğru Barrios. Zərbə ve top kapının üstünden geçir. Təhlükəli oldu. 35. dəqiqədə Borussia futbolçuları kısa başlamaq üçün yaxşı imkan əldə etdilər. Və son təmas məhz Fəraddan gəlmişdi. Hakim bildirir ki, Fərad Vəliyevin topa təması var idi və ona görə də gəlin izləyək. Əslində bu qərarla mübahisə etmək olar. Bir qədər əvvəlki rakursdan Fəradın topa topulması heç də görülmür. Nuri Şahin küll zərbəsini yerinə yetirir. Fərad Vəliyev topu uzaqlaşdırdı. Daha bir ötürmə və Fərad Vəliyev yerindədir. Dərhal topu ilə doğru göndərdi Vüqar Nadirov. Hamels yaxşı oynadı. Nadirov orada mübarizəni davam etdirirdi. Top Qarabağın futbolçularında qalır. Rubis'dən əvvəl Borussia futbolçu və daha sonra Obomayella. Nuri Şahin. Altı yerini yetirmək üçün topu Obomayella'ya verdi. Olmayola 6 yerini yetirir. Barrios top yetirdi. Rubins. Subotic topu kapısına ötürdü. Weidenfeller. Top meydandan çıkar. Elvin deyə qışqırırlar bu şüarlar Qarabağın və milli komandamızın öncüsü Elvin Məmmədov üçün Elvin Məmmədov Qarabağın əlifində son vaxta əsas heyəti düşə bilməsə də milli komandamızın əsas heyəti oyuncusudur. Adamya Rauf Əliyev Adamya Əşad Sadiqov Sadiqov deyilər topu özündən irəliyə bıraxdı artıq dərhal Rusiyanın futbolçuları top Qarabağ komandasının oyuncularında olarkən elə yaxın oynayırlar ki, elə yaxın mübarizə aparırlar ki Qarabağın oyuncularından. O zaman hər bir ötürmə zamanı çox diqqətli oynamaq tələb olunur. Çünki dərhal Rusiyanın oyuncuları həmin nöqtəyə yetişirlər və topu ələ keçirməyə çalışırlar, topu rəqibdən uğurlamağa çalışırlar. Rəşad Sadıqov, Sadiqov qayda pozuntusu, bu dəfə isə Rusiyanın Futbolçusu qaydanı pozdu, Nuri Şahin. Əqoli.
Kelly Cem girdi. Birbirine ötürme verdi. Albanyalı futbolcular yeniden top Agoli dedi. Rubins. Top itirilir. Ehtiyatlı olmak lazımdı. Kagawa. Kagawa'nın ötürmesi. Barrios. Top Barrios'un eline değmiş. Belki tamamıyla doğru bir karardı. Hakim doğru karar kabul etti. Lucas Barrios ekranlarınıza gelir. Argentina esirli. Atası Argentinalı, anası Paraguaylı olan bir futbolcu. Argentina yığmasına çağırılmaması onun eski Paraguay yığmasından gelen devleti kabul etmesine sebep oldu. Hazırda Paraguay yığmasında oyuncudur. Dünya Çempiyonatında da Paraguay yığması niyetinde mübarizə apardı. Yaqına ötürmə. Lugar Nadirov. Lugar Nadirov topu meydançıda saxlaya bildi. Ondan ötürmə. Fidel Feller topa toxundu və təhlükəni sovuşturdu. Çox təhlükəli ötürmə idi. Lugar Nadirovun ötürməsini qeyd etməliyik. Agolli, Samir Abbasov. Samir Abbasov ötürməsi və top Feydenfellərə doğru gəlir. Kagawa'dan top alırıq. Eşad Sadıqovdan gözəl hərəkətlər. Topu özündə saxlaya bildi bu futbolçu. Maksim Medvedev sürətli irəliləyir. Medvedev'den ötürmə. Rafəliyev. Son anda Hamyas topu uzaqlaşdırdı. Samir Abbasov bu dəqiqələrdə Qarabağ yenidən üstünlüyü qazanıb. Adamya ancaq yenə də sürətli ötürmə oldu. Son 5 dəqiqə birinci hissədə oynanılacaq. Qarabağ Borussia görüşündə. Qarabağ yaxşı təsir başlayır. Hücumlar qurur, hücuma səy göstərir. Gol vurmağa çalışır. Ancaq hələ ki bu səylər o qədər də yetərli deyil. Bəlkə də daha mütəşəkkil təşkil olunmuş hücumlar qurulsa, bir qədər futbolçularımız tələsməsə, daha ağıllı, daha sakit oynasalar, yəqin ki gol da gələcək. Qarabağ bu mövsüm məhz bu arenada azarkeşlərimizi xeyli sevindirib. Tez-tez futbol azarkeşlərimizə möhtəşəm qələbələr göstərib. Qapıya doğru zərbə təhlükəli alandı. Ancaq top qapının üstündən keçdi və Fərhad Vəliyev qapıçı vuruşu ilə oyuna daxil edəcək topu. Kel qapıya doğru zərbə indirdi. Sən Kel ancaq yaxşı ki onun zərbəsi məhz alınmadı. Təhlükəli ola bilərdi. Nuri Şahin. Borussiyanın hücumu alınmadı. Top meydandan çıxır. Əlbəttə, əgər ilk görüşdə heç olmasa 0-2 hesablı nəticə olsaydı və yaxud da 2-1 və yaxud da 3-1, onu da Bakıdakı oyunun əhəmiyyəti daha artıq olacaqdı. Ən azı Bakıda da eyni hesablı qələbəyə Qarabağ ümid edə bilərdi. Təəssüf ki, müəyyən səhvlər, qapçımız Fərhad Vəliyevin səhvi, eləcə də müdafiədə buraxılan səhvlər. Qarabağın böyük hesabı məlumiyyət təsəvvür oldu. Rafəliyev. Rafəliyevin qarşısını çətinliyi də olsa Subotic ala bilir. Təcrübəli müdafiəçi. Jürgen Klopp öz sözlərində bəlkə də yanılmayıb. Rafəliyev. Eləcə də digər gənc futbolçularımız, Əfran İsmailovun futbolçular Bundesliga-da oynamağa qadir oyunçulardır. Nəinki Bundesliga-da, hətta Avropanın digər çempionatlarında da. Məhz belə oyunçuların yetişdirilməsi çox vacibdir bu baxımdan. Azərbaycan klublarının, təkcə Qarabağın deyil, digər klublarımızın da öhdəsində böyük işlər düşür. Futbolun inkişafı üçün ehtiyat komandalara, əvəz edici heyətlərə, uşaq komandalarına böyük önəm vermək lazımdır. Yenidən Qarabağın hücumu. Ötürmə bir qədər dəqiq alınmadı. Bir də birinci hissənin son dəqiqələrində vurulan hər hansı bir gol Qarabağımıza, Qarabağ komandasına əlavə stimul verə bilər.
Kurtava. Pişek. Schmelzer. Barrios terminin kaçısına daxil oldu. Ehtiyatlı olmaq lazımdır. Barrios'un zərbəsi və top kapının yanından keçdi. Gördünüz mü, bu futbolçu yenə də başla zərbə endirməyə nail oldu Lucas Barrios. Çox təhlükəli bir hücumçudur. İlk görüşdə bir həftə əvvəl Dortmund'un Signal Iduna Park arenasındakı görüşdə Barrios 2 golun müəllifi oldu. Kagawa ilə bərabər. Nelson Valdes'i. Barossa komandası Nelson Valdes'i öz heyətindən buraxdı İspanyanın Herkules komandasına. Deyir ki, bu futbolçu Barossa'nın əsas heyət üzvlərindən, aparıcı oyunçularından idi. Əlbəttə ki, artıq bu futbolçunun yoxluğunda irəlidə hücum xəttində Barossa'nın üzərinə əsas məsuliyyət düşür. Diqqət, təhlükəli bir nöqtədən Barossa futbolçuları cərimə zərbəsi vuracaqlar. Belçikalı hakim Serge Gyumeni, canlı səddin düzgün məsafəyə çəkilməsini tələb edir. Qapıya doğru uzaqdan zərbə, top canlı səddə dəyərək meydançanı tərk etdi. Jabulani topları ilə oynanılır bu qarşılaşmada, ona görə də bir qədər qapçılar da çox ehtiyatlı oynamağa çalışırlar. Bildiyiniz kimi bu top xüsusilə zərbələr vurularkən qapçılar üçün çox təhlükəli alınır. Zərbə vurarkən topun xüsusi çəkiyə malik olması, bir qədər sürətini artırması bu topa aid olan xüsusiyyətlərdən biridir və yeri gəlmişkən son dünya çempionatında son anda topun qarşısını kəsdik. Futbolçularımızdan biri, səhv etmirəmsə bu ya Agolli ya da Maxim Medvedev idi. Topun qapıdan keçməsinə mani oldu, yoxsa əks halda Borussia hesabı açacaqdı. Bəli, çox təhlükəli hücum, məhz künc ötürməsindən sonra Dortmund futbolçuları hesabı açmağa çox yaxın idilər. Budur Aubameyang'ın, daha doğrusu burada Hummels kapıya doğru zərbə indirdi. Bir qədər bəxtimiz də gətirdi. Və artıq kapıya doğru zərbədən sonra təhlükə sovuşur. Belli ki, lakin birinci hissəni başa vurdu, hörmətli tamaşaçılar. Cəmi bir dəqiqə əlavə vaxt oynanıldı, heç o da tam olaraq oynanılmadı. Əlbəttə, böyük fasilələr olmamışdı. Beləliklə, Qarabağ Borussia Dortmund qarşılaşmasında ilk 45 dəqiqə başa çatdı. Hələ ki, oyunda gol yoxdur və komandalar fasiləyə yollanırlar. Qısa fasilədən sonra yenidən sizinlə birlikdə olacaq. Hörmətli tamaşaçılar, Tofiq Bəhravandan Respublika stadionu, ölkəmizin baş arenasından Azərbaycan televiziyası, İdman Azərbaycan telekanalı canlı reportajını davam etdirməkdədir. Avroliqanın playoff mərhələsinin təkrar görüşü, Qarabağ Borussia Dortmund qarşılaşması ikinci hissə bir qədər sonra başlayacaq. Hazırda Borussia komandasının futbolçuları yavaş-yavaş meydançaya doğru gəlməyə başlayıblar. Qarabağ komandasının futbolçuları isə hələ ki yoxdur. Bir qədər sonra onlar da soyunub geyimi otaqlarını tərk edəcəklər. Birinci hissədən sonra hesab açılmayıb, 0-0-lıq bərabərlik davam etməkdədir və birinci hissə haqqında qısaca nə demək olar? Qarabağ iş oyunla, yəni Borussia'nın meydançasında Dortmund şəhərindəki Signal Iduna Park arenasında keçirilən ilk oyunla müqayisədə çox yaxşı təsir bağışlayır bu görüşdə və qeyd edək ki, oyuna da məhz hücumlarla başladı Qarabağ komandası. Ard-arda iki təhlükəli epizod qeyd alındı. Həmin epizodlarda Vüqar Nadirov hesabı açmağa çox yaxın idi. Ancaq təəssüf ki, bu epizodlar zamanı futbolçumuzun zərbələrində dəqiqlik çatışmadı. Qarabağ komandasının futbolçuları alqışlar
Alkışlarla meydançaya daxil olurlar. Nuri Şahin ekranlarınıza gəlir. Şübhəsiz ki, o da Bakı publikası üçün diqqət mərkəzində saxlanılması bir oyuncudur təxminən. Bir aydan sonra bu meydançada Azərbaycan-Türkiyə görüşü keçiriləcək və Nuri Şahin də Türkiyə yığma komandasının heyətində Bakıya gələcək. Hörmətli tamaşaçılar, qeyd edək ki, Azərbaycan televiziyası və İdman Azərbaycan telekanalı ilə bərabər 105 FM dalğasında Azərbaycan radiosunda da bu görüşü radio dinləyiciləri canlı yayında dinləyə bilərlər. Bəli, Nuri Şahinlə danışdıq. Azərbaycan milli komandasının Avro 2012-nin seçmə mərhələsində mübarizəsi başlamaqdadır. Sentyabr ayının 7-sində Almaniyada, Köln şəhərində Rhein-Neckar Stadiumda Almaniya-Azərbaycan qarşılaşması olacaq. Bir ay sonra, oktyabr ayında iki daha məhsul görüş var. Əvvəlcə Avstriyada, Viyanada Avstriya-Azərbaycan. 4 gün sonra isə Bakıda Türkiyə, Azərbaycan-Türkiyə qarşılaşması olacaq. Çox maraqlı oyunlar. Əlbəttə hələ oyunlara var. Hazırda isə bütün diqqətlər Avroliqanın playoff mərhələsinin təkrar qarşılaşmasındadır. İlk görüşdə 0-4 hesabı ilə məğlub olan və bu məğlubiyyətə layiq olmayan Qarabağ təkrar oyunda bu məğlubiyyətin heç olmasa əvəzini çıxmağa can atır. Və bunu bacara biləcək gücləri ilk yarıda biz Qarabağın yaxşı oyunun, maraqlı oyunun şahidi olduğu və görə ikinci hissədə Qarabağ futbol sevərlərimizi qolla sevindirə biləcəkmi? İkinci 45 dəqiqə start götürür və komandaların niyyətləri ilə sizləri tanış edirəm. Qonaqlar Borussia komandası. Hər hansı bir dəyişiklik olmayıb zənnimcə. Qapını Roman Weidenfeller qoruyur. 4 Neven Subotic, 5 Sebastian Kell komandanın kapitanı, 8 Nuri Şahin, 15 Matias Hummels, 18 Lucas Barrios, 19 Kevin Grosskreutz. Qarabağın hücumu qapıya doğru zərbə, ancaq Agollinin, daha doğrusu Rubinsin zərbəsi və top qapının xeyli üstündən keçdi. Borussia heyətini sizlərə təqdim etməkdə davam edirəm. 19 Kevin Grosskreutz, 23 Shinji Kagawa, 25 Patrick Obomoyela, 26 Lucas Piszczek və 29 Marcel Schmelzer. Borussia komandasının baş məşqçisi Jürgen Klopp'dur. Qarabağın heyəti, Qarabağın qapısını Fərad Vəliyev qoruyur, komandanın kapitanı. 5 Maxim Medvedev, 6 Rəşad Sadiqov, 11 Rauf Əliyev, 13 Samir Abbasov, 17 Vüqar Nadirov, 24 Adibir Teli, 25 Ansi Agolli, 31 Andrei Rubins və 77 Georgi Adamya. Qarabağın baş məşqçisi Qurban Qurbanovdur. Təhlükəli bir hücum izlədi, ancaq qapı qarşısına ötürmədən sonra Fərhad Vəliyev topu tutdu. Bu iki görüşü Belçikadan olan hakimlər briqadası idarə edir. Qarşılaşmanın baş hakimi Sergi Gümenidir. Ona Mark Simons və Danny Huyens kömək edirlər. Ehtiyat hakim isə Yori Van der Verde'dir. Hakim inspektor Suhel Daud İsrail'dendir. UEFA nümayəndəsi isə Nikolay Varabyov Ukraynanı təmsil edir. Birinci hissə haqqında danışaraq qeyd edim ki, bəli, Qarabağ komandasının hücumları oldu. Müəyyən qol vəziyyətləri təşkil olundu və Borussia komandası da bir neçə epizodda qapımız qarşısında real təhlükə yaşatdı. Müdafiə xəttimizə bir epizodda top qapıya vuruldu, ancaq həmin epizodda oyundan kənar vəziyyət qeydə alınmışdı. Digər bir epizodda isə bəxtimiz gətirdi və Qarabağın futbolçu topu boş qapıdan çıxartdı. İki dəfə almanlar hesabı açmağa çox yaxın oldular. İlk yarıda komandamızda ən fəal olan futbolçulardan Vüqar Nadirovu, Rauf Əliyevi qeyd etmək olar. Məhz bu iki futbolçu hücum xəttində qərarlaşan oyunçularımız çox fəallığı nümayiş etdirirdilər. Sadıqov. Samir Abbasovla oynuyor. Samir Abbasov burada topu itirir. Borussia komandasının hücumu başlayır. Lucas Barrios'la. Teli. Adamya topu özündə saxlaya bilmədi. Maxim Medvedev. Top Hummels'dan meydançana tərk etdi. 15 nömrəli futbolçudan mərkəz müdafiəçisindən. İki uca boylu mərkəz müdafiəçisi Subotic və Hummels Borussia komandasının mərkəz müdafiəçiləri ismində mübarizə aparırlar. Kagawa'dan cinaya ötürmə, Grosskreutz'a doğru, ancaq bir qədər sürətli ötürmə oldu. Top meydandan çıxdı. Admir Teli outla topu Fərhad Vəliyevə doğru göndərir. Nasıl?
Nuri Şahin. Ancaq ondan əvvəl orada qayda pozuntusu var idi. Hakim bildirir ki, cərimə zərbəsini Qarabağ klubunun futbolçuları yerinə yetirməlidirlər. Neşad Sadiqov. Samir Abbasov. Sadiqov. Samir Abbasov. Adamya, Adamya top itirir. Obamayala. İlk oyunla müqayisədə Borussia Dortmundə bir dəyişiklik var. Blaşikovski Polşalı futbolçu meydanda yoxdur. Onun əvəzinə Patrik Obamayala bugün. Start heyətində mübarizə aparır. Obamayala. İlk görüşdə Pişekin oynadığı mövqeyə çıxış edir. Lukas Pişek. Sağ cinah müdafiəsi mövqeyində oynayırdı. İndi isə Blaşikovskinin mövqeyində çıxış edir. Öz əmgirlisi yoxdur, ancaq Pişek onun mövqeyində irəlidə. Sol cinah yarım müdafiəsi mövqeyində mübarizə aparır. Nuri Şahin. Subotic ilə oynayır. Subotic. Barrios'un baş zərbəsi top. Rəşad Sadıqovda qaldı. Maksim Medvedev. Maksim Medvedevdən gözəl hərəkətlər. Bir futbolçudan sıyrıldı Maksim Medvedev. İkincisini də keçməyə çalışır. Buna nail ola bilmir. İkinci Kagawa. Nuri Şahin və Borussiyanın növbəti hücumu başlayır. Kagawa. Sebastian Kell. Kapitan toplaydı. Subotic. Kagawa. Şahin. Roskrots. Schmelzer. Schmelzer götürməsi dəqiq alınmır. 29 nömrəli futbolçu, cinah müdafiəçisi. Borussiyanın oyuncusu ekranlarınıza gəlir. Schmelzer. Nuri Şahinin ona doğru ötürməsi. Ancaq Schmelzer topu qapı qarşısına göndərərkən bir qədər inamsız oynadı. Samir Abbasov. Maksim Medvedev. Rauf Əliyev. Dərhal həmin nöqtəyə Hummels gəldi. Bəli, məhz Borussiyanın istər yarı müdafiə, istəsə də müdafiə xəttində oynayan futbolçuları çox yaxın oynayırlar futbolçularımıza. Elə o qədər yaxın oynayırlar ki, dərhal hansısa futbolçumuz Qarabağın hansısa üzvü topu ələ keçirərkən yanlarında ən azı 1-2 Borussiyalı oyuncunu görürlər və dərhal da bu artıq real topu itirmə təhlükəsidir. Bu baxımdan ona görə də cəld və sürətli oynamaq tələb olunur. Diqqətli, cəld və sürətli. Belə olan məqamda rəqibin də müdafiə xəttini yarmaq mümkündür. Gross-gross ötürməsi dəqiq deyil. Bugün müdafiə xəttimiz hələ ki göz dəyməsini çox yaxşı oynayır. Borussiyanın hücumlarının qarşısını almaqda çətinlik çəkmirlər. Vüqar Nadirov. Vüqar Nadirov. Schmelzer ilə mübarizədə top itirdi. Top meydandan çıxır. Out yerinə yetiriləcək. Maksim Medvedev. Gənc futbolçumuz, milli komandamızın gənc üzvü top oyuna daxil edir. Vüqar Nadirovla Nuri Şahinin mübarizəsi. Bəli, bu iki futbolçu bir aydan, bir qədər artıq vaxtdan sonra Bakıda Azərbaycan və Türkiyə yığma komandalarının qarşılaşmasında da görüşəcəklər. Eləcə də meydandakı digər futbolçularımız, biz bilirik ki, Qarabağ komandası yığmaya ən çox futbolçu verən komandalardan, klublardan biridir. Hazırda onlar milli komandanın keçirilən təlim məşq toplanışında məhz bu görüşə görə iştirak etmirlər. Bu oyundan sonra onlar artıq milli komandanın düşərgəsində yollana biləcəklər və milli komandamız artıq növbəti turdan sonra Minibank Premier Ligasında 4-cü turdan sonra artıq uzun müddətli təlim məşq toplanışına başlayacaq, Almaniyaya yollanacaq və sentyabrın 7-sində Köln şəhərində Avro 2012-nin seçmə mərhələsində məhz bu ölkənin milli komandası ilə qarşılaşacaq futbolçularımız. Yeri gəlmişkən həmin görüş də sentyabrın 7-sində Bakı vaxtı ilə saat 23:45-də oynanılacaq Almaniya-Azərbaycan milli komandalarının oyunu Azərbaycan televiziyası və İdman Azərbaycan kanalının efirində olacaq.
Kagawa. Gəld və sürətli Yapon futbolçu Borussiyanın artıq tam demək olar ki, bu mövsümkü start heyətində oynayacaq. Baş məşqçi yəqin ki, futbolçuya start heyətində şans verəcək. Elə Bundesliga-dan söz düşmüşkən onu da bildirim ki, hörmətli tamaşaçılar, 20 Azərbaycan kanalı futbol sevərlərə daha bir müjdə verir. Növbəti mövsümdən artıq bildiyiniz ki, ilk tur arxada qalıb. İkinci turdan Almanya Bundesliga-sının da oyunları, Almanya Bundesliga-sının da qarşılaşmaları İdman Azərbaycan kanalı ilə Azərbaycan televiziyasının ekranlarında olacaq. Bu mövsüm Avropanın aparıcı çempionatlarından yenə də üçünü sizlərə təqdim edəcəyik. İspanya La Ligası, İngiltərə Premier Ligası və Almanya Bundesliga-sının qarşılaşmaları futbol sevərlərə təqdim olunacaq. Azərbaycan televiziyası da İdman Azərbaycan kanalında. Maxim Medvedev. Schmelzer. Schmelzer və top meydandan çıxır. Rəşad Sadiqov topu meydandan çıxartdı. Birinci hissədə iki sarı vərəqə olub. Bunlardan biri Vüqar Nadirova, digəri isə rəqibin oyuncusu Shinji Kagawa'ya göstərilib. Ümumiyyətlə, oyunda o qədər də kobudluğun, sərt bir oyunun olduğunu demək olmaz. Futbolçular rahat və kobudluğa yol vermədən mübarizə aparmağa çalışırlar. Nuri Şahin, ona qarşı Maxim Medvedev oynayır. Nuri Şahin, Schmelzer istiqamətdə ötürmə. Rəşad Sadıqov gözəl hərəkət etdi və Schmelzer'dən topu aldı. Daha sonra top Qarabağ komandasının futbolçularında olacaq. Çünki rəqib futbolçulardan meydan aşağıını tərk edib top. Out! Azarkeşlər xeyli fəaldı. İlk hissədən etibarən Qarabağa çox yaxşı dəstək olurlar. Bugünkü qarşılaşmaya 15 minə yaxın, bəlkə də daha çox futbol sevər gəlib. Məhz Qarabağa olan, Qarabağın bu il Avroliqa yarışlarında inamlı oyununa olan rəğbət birinci görüşdəki böyük hesablı məğlubiyyətə baxmayaraq azarkeşlərin stadiona gəlməsinə şərait yaradıb, səbəb olub. Əlbəttə, Qarabağ inamla demək olar ki, həmin məğlubiyyətə layiq deyildi. Düzdür, uduzmaq olardı. 0-1, 0-2. Ancaq 0-4 hesabı ilə məğlubiyyətə komandamız layiq deyildi. Əlbəttə, həmin görüşü hamı izləyib. Futbol sevərlər də bilir ki, müəyyən kobud səhvlər, futbolçularımızın təəssüf ki, bəzi episodlarda bıraxdığı səhvlər böyük hesablı məğlubiyyətə səbəb oldu. Və həmin məğlubiyyətinin revanşını bu qarşılaşmada almaq olar. Yəni, 1-0 hesablı qələbə ilə olsa belə. Çünki qələbə həm Qarabağın beynəlxalq futbol aləmindəki nüfuzu üçün, eləcə də Azərbaycanın klub futbolu baxımından reytingi üçün çox önəmlidir. Vüqar Nadirov Maxim Medvedev-dən topu qəbul etdi. Diagonal ötürmə, çox yaxşı bir hücum ola bilər. Rubins, Rubins, Rubins'in ötürməsi son anda Subotic. Subotic topu meydandan çıxarır, təcrübəli müdafiəçi. Yaxşı bir hücum təşkil olundu, diagonal ötürmə ilə Qarabağ hücuma qoşulmuşdu. Oyundan kənar vəziyyət. Yan xəta kimi bayrağını havaya qaldırdı və offside qeyd alındı. Qarabağın hücumu, Samir Abbasov. Rafəliyev. Rafəliyev yerdə qalır. Lakin oyunu niyə dayandırmadı? Bu da bir qədər təəccüblü qaldı bizlər üçün, eləcə də televiziya tamaşaçıları üçün. Həmin epizodda qayda pozuntusu var idimi? Hummels.
Top meydandan çıkır. Bəli, budur həmin epizod. Fikrimcə oyunu dayandırmaq olardı. Cərimə zərbəsini vermək olardı. Sebastian Kell Rauf Əliyevə qarşı kobud oynamışdı. Sərt oynamışdı. Ancaq hakim oyunu davam etdirdi. Açıq-aşkar fikir verirsinizsə ayağa təmas var idi. Adamya. Adamya təəssüf top itirdi. Rəqibin əks hücumu reallaşa bilər. Müdafiəçilərimiz artıq geri qayıtmalıdır. Öz yerlərini tutmalıdırlar. Kagawa. Rəşad Sadıqovu keçə bilmədi. Kel. Rəqib komandanın kapitanı Kagawa ilə oynayır. Obamayela. Kel. Və son anda müdafiəçilərimiz yenə topu uzaqlaşdırırlar. 60-cı dəqiqə Borussia niyyətində birdən-birə iki dəyişiklik. Gross-Cross əvvəlcə meydançadan çıxır. Onun əvəzinə 31 nömrəli oyuncu Maria Götze meydançaya daxil olacaq. Gənc futbolçu. Gross-Cross birinci görüşdə də əsas heyətdə meydançada mübarizə aparırdı. Kevin Gross-Cross və Maria Götze oyuna daxil oldu. Və 7 nömrəli oyuncu Robert Lewandowski, daha bir Polşalı futbolçu. Kagawa əvəzləyir. Shinji Kagawa ilk oyunda olduğu kimi bu qarşılaşmada da fəal idi. Yaponiyalı futbolçu. Və onun əvəzində artıq Lewandowski oyunda mübarizə aparacaq. Eyni zamanda Gross-Cross da oyunu tərk etdi. Götze onun əvəzinə meydandadır. Nuri Şahin. Şmelzer. Çox təhlükəli alınır bu futbolçunun ifasında uzaqdan ötürmələr. Ancaq bu dəfə alınmadı. Şmelzerin ötürməsi yaxşı alınmadı. Təcrübəli futbolçu Samir Abbasov ekranlarınıza gəldi. Fərhad Vəliyev. Adamiyaya qarşı sərt hərəkət var idi. Yenə də hakim oyunu dayandırmadı. Rəşad Sadıqov. Adamya. Rauf Əliyev. Rəqibin səhvindən sonra top ələ keçilir. Vüqar Nadirov oynayır. İki futbolçu bir-birlərini çox yaxşı başa düşürlər. Bir qədər də daha irəliyə getməlidirlər. Bir qədər daha əzimkar, daha inamla ağıllı hücum təşkil etməlidirlər. Rəşad Sadıqov. Götze. Admir Teli. Subotic. Obamayela yoxsa Rubins top ələ keçirəcək. Obamayela. Rubinsdən top meydançanı tərk edir. 63-cü dəqiqə Qarabağ Borussia görüşündə hesab açılmayıb. Əfran İsmailov. Təəssüf ki, bu futbolçunun zədəsi bu oyunda oynamasına imkan vermir. Ekranlarınızda Əfran İsmailovu gördünüz. Bəli, çox lazım idi bu qarşılaşmada Əfran Qarabağa. Onun sürətli keçidlərinə, onun inamlı oyununa ehtiyac var idi. Bu mövsüm Avrokuboklarda Qarabağın ən məhsuldar oyuncusudur. Rauf Əliyev. Rauf Əliyev topu özündən çox irəli bıraxdı. Yenə də təcrübəsizlik. Bir qədər kənara da Vüqar Nadirova da top ötürmək olardı. Vüqar halbuki həmin nöqtədə boş bir mövqeydə idi. Nuri Şahin. Subotic. Bəli, bu dəqiqələrdə Qarabağ üstündür Borussiyadan. Hücumların qurulmasına da çalışır, irəliyə də getməyə çalışır. Qol vəziyyətlərə təşkil etməyə çalışır. Hələ ki, alınmır, ancaq inamımız var ki, alınacaq. Hamının inamı var. Qarabağ öz oyunu ilə bu inamı qazanıb bu il. Məhz Avroliqadakı yaxşı çıxışı ilə ilk dəfə olaraq Azərbaycan klubları arasında 3 mərhələ atlayan komanda oldu Ağdam təmsilçisi. Bəzi faktlar var, maraqlı faktlar. Misal üçün, bu il qazanılan əmsallardan, yəni UEFA reytingində, klubların reytingində qazanılan 2
2 tam xaldan 1 tam 1250-si Qarabağın payına düşür. Bu isə Qarabağ məhz uğurlu çıxışı arda-arda 3 mərhələ keçməsi sayəsində mümkün oldu. Eləcə də Bakı komandasında bildiyiniz kimi düzdür. Texniki məğlubiyyətə görə mübarizəni dayandırsa da hər iki görüşdə qələbə qazanması da bizim üçün xeyirli oldu. Təhlükəli epizod Veydin Feller son anda sayıq oynadı. Yenə Rauf Əliyev. ...1994-cü ildən bəri Avrokuboklara qatılan Azərbaycan klubu arasında ilk dəfə 3 mərhələ keçən komandadır Qarabağ. Və eyni zamanda Qarabağ, bildiyiniz kimi Azərbaycan futbolunda müəyyən Polşa sindromu var idi. Həm milli komandalar səviyyəsində keçirilən oyunlarda, həm də klublar səviyyəsində keçirilən görüşlərdə hələ heç bir Azərbaycan klubu nəinki qələbə qazanmış, hətta Polşa klublarını mübarizədən kənarlaşdıra bilməmişdilər. Və Qarabağ ilk Azərbaycan klubu oldu ki, Vislaya hər iki görüşdə qalib gəldi. Bəli, məhz hər iki görüşdə səfərdə 1-0, Bakıda 3-2 və ilk dəfə olaraq Polşa komandasını Avrokuboklardan kənarlaşdıran Azərbaycan klubu kimi tarixə düşdü. Mən arzu deyək ki, artıq gələcəkdə bununla da Azərbaycan futbolu üçün Polşa sindromu bitmiş olacaq tamamilə. Qarabağ Avrokuboklarda alıcı ikinci mövsümdə bir mərhələdə hər iki oyunda qələbə qazanan ilk Azərbaycan klubudur. Qarabağ Vesla komandasının qapısına 7 dəqiqəyə, ilk dəfə olaraq Avrokuboklarda 7 dəqiqəyə 3 qol vuran komandadır. Təhlükəli bir epizod. Barrios, Fərad Vəliyev və müdafiəçilərin də köməyi ilə burada təhlükə sovuşduruldu. Barrios. Həmişə qeyd edirik ki, bu futbolçu çox təhlükəlidir və onu xüsusilə izləmək lazımdır. Və yenə də müdafiəçilərimiz təəssüf ki, müdafiədə boşluq yaratdılar. Barrios topu sinəsi ilə qəbul etdi. Rəşad Sadıqov, təcrübəli futbolçumuz, ona mani oldu. Həsən Rəşad. Hələ ki, bu oyunda onun liderlik keyfiyyətləri komandamıza böyük kömək olur. Abomayala imkan vermək lazım deyil zərbə vurmağa və müdafiəçilərimiz topu uzaqlaşdırırlar. Qarabağ komandası haqqında kifayət qədər yeni maraqlı faktları, rekordları saymaq olar, sadalamaq olar. Ancaq əlbəttə ki, əsas reallıq budur ki, Qarabağ bu il Azərbaycan Avrokuboklarda uğurlu şəkildə təmsil edən yeganə klubumuz oldu. Bakı komandası da əslində buna çox yaxın idi. Təəssüf ki, bu komandada başqa amillər Bakının irəliləməsinə, Avrokubokda irəliləməsinə imkan vermədi. Artıq yavaş-yavaş bütün ümidlər, yəni Avrokubok turnirlərində qrup mərhələsinə qalmaqla bağlı ümidlər növbəti mövsümə qalır. Qar Nadirov. Qayda pozuntusu var. Və hakim də oyunu saxladı. Qarabağda iki dəyişiklik olacaq. Elvin Məmmədov. Və eləcə də Rəşad Kərimov meydançaya daxil olacaq. İki gənc futbolçu. Xüsusilə onun birini, onlardan birini qeyd etməliyəm. Elvin Məmmədov. Milli komandamızın da futbolçusu, özü də əsas heyət üzvü. İkinci hissədə meydançaya daxil olurlar. Rəşad Kərimov Rubinsin əvəzinə meydançaya daxil oldu. Görgə Adamyan əvəzinə Elvin Məmmədov meydançaya daxil oldu və Rubinsin əvəzinə Rəşad Kərimov. Rəşad Kərimovun bu mövsüm Avrokuboklarda ilk oyunudur bu. İlk dəfədir ki, o meydançaya daxil olur. 69-cu dəqiqə. O vaxt yavaş-yavaş seyrəlir. Daralır. Qarabağ isə hələ ki, qol vura bilməyib. Elvin Məmmədov dərhal oyuna
daxil olandan sonra rəqiblə təkbətək mübarizə və sarı vərəqə. Elvin Məmmədov sarı vərəqə aldı dərhal oyuna daxil olan kimi. Mark Hummels'ə qarşı kobud oyun Elvinin sarı vərəqə alması ilə nəticələnir. Komandamız niyyətində artıq ikinci futbolçudur ki, Elvin sarı vərəqə ilə cəzalandı. Jürgen Klopp futbolçularından narazıdır. Onun bu hərəkətlərindən bunu hiss etmək çətin deyil. Sebastian Kehl kapitan ekranlara gəldi. Bəli, artıq onsuz da itiriləsi bir şey yoxdur. Qələbə qələbə, heç-heç-heç-heç, məğlubiyyət-məğlubiyyətdir. Ona görə də artıq bir sıra gənc futbolçuları da meydançıya daxil edir. Onlardan biri də Rəşad Kərimovdur. Qurban Qurbanov bu görüşdə qələbə qazanmaq istəyir. Və burada gənc futbolçuların da payının olmasını istəyir. Barrios. Rəşad Kərimov. Agolli. Agolli'nin ötürməsi dəyiq deyil. Obomoyilla ilə Barusiyanın hücumu davam edir. Barrios hava ötürməsi tələb edirdi və Fərhad Vəliyev. Fərhad Vəliyev sakitcə topu tutur. Dərhal da indi hücum üçün onu irəliyə doğru vuracaq. Vüqar Nadirov. Yaxşı ötürmə. Elvin Məmmədov. Əslində yaxşı fikirləşmişdi. Rəqib futbolçularla mübarizədə yerdə qaldı. Hakim oyunu davam etdirir. Əslində təkbətə normal bir mübarizə idi. Qayda pozuntusu yox idi. Elvin Məmmədov hər şeyi yaxşı fikirləşmişdi. Bir qədər nəhəng fiziki cəhətdən daha hazırlıqlı müdafiəçilərlə mübarizə aparmaq çətin oldu Elvin üçün. Subotic. Nevim Subotic. Serbiya və Amerika Birləşmiş Ştatlarının vətəndaşıdır bu futbolçu. Təhlükəli hücum və son anda Adimir Telli. Son dəqiqələrdə qol vurmasaq belə qapımızı da toxunulmaz saxlamalıyıq. Hər halda heç-heçə də müəyyən reyting xaladır. Azərbaycan üçün Fərhad Vəliyevə Barrios'un kobud oynadığını bildirir hakim. Belçikalı referi. Kapitanımız özü cərimə zərbəsini yerinə yetirəcək. Serj Gümeni Belçikalı hakim bu epizodda Barrios'un kobud oynadığını bildirdi. Qarabağ topladı. Sadıxovun ötürməsi. Vüqar Nadirov. Bəli, Borussia məğlub edilməz komanda deyil. Onu məğlub etmək olar, onun qapısına qol vurmaq olar. Bir qədər daha çox səy göstərməyə lazımdır. Bir mərkəzdə yenidən qonaq komandanın üstünlüyü var. Meydançanın mərkəzində rəqib komanda daha yaxşı təsir başlayır. Üstünlüyü ələ alırlar. Qarabağ isə daha çox fikir verirsinizsə, heç adam yanında meydançada olduğu dövrlərdə belə, vaxtlarda belə mərkəzdən hücum qurmudur. Çünki komandanın, Borussia'nın yarı müdafiə xəttində, eləcə də müdafiə xəttində mərkəz futbolçuları çox yaxşı təsir başlayırlar. Dayaq yarı müdafiəçisi kimi Sebastian Kehl və Nuri Şahin, eləcə də mərkəz müdafiəçiləri Subotic'lə Hamnas'da yaxşı oynayırlar. Kül zərbəsindən sonra Fərhad Vəliyev də yaxşı oynayır. Və daha sonra ardınca hakim bildirir ki, burada qayda pozulmuşdur. Bəli, mərkəzdən hücumlarımız alınmasa da cinahlardan bu alına bilər. Və həm Vüqar Nadirov, eləcə də hücumçu kimi komandamız niyyətində yeganə hücumçu olan Rauf Əliyev də burada öz ustalıqlarını nümayiş etdirməlidirlər. Maksim Medvedev. Mərkəz xətti keçir Maksimin ötürməsi və orada Qarabağlı futbolçulardan heç kim yoxdur. Top Obomayela'da qalır. Oyundan kənar vəziyyət yoxdur. Fərhad Vəliyev irəli çıxır və indi topu meydandan çıxaracaq. Fərhad bugün inamlı təsir bağışlayır və azərkeşlər də haqlı olaraq qapçımızı alqışlayırlar.
Yani indi Ferhat'a en çok məhz bu lazımdır. İlk oyunda, ilk oyundan sonra müəyyən psixoloji gərginlik de olabilirdi ve azarkeşlerimizin bu baxımdan Ferhat'ı dəstəkləməsi, ona yaxşı yanaşması çok lazımdır, çok gereklidir Ferhat için. Milli komandamızın da qapçısıdır Ferhat. Obamayla Götze, ikincisi de meydançıda çıkmış genç futbolcu Nuri Şahin. Qayda pozuntusu var. Barrios yine qaydanı pozmuşdu. Son 15 dəqiqə Qarabağ Barrios'a görüşünde izleyeceğiz. Barrios'a ise növbəti dəyişikliyi olacaq. Lukas Piszek. Lukas Piszek Polşalı futbolcu meydançanı tərk edəcək. Onun əvəzinə Dimitar Rangelov Bolqarstanlı futbolcu meydançaya daxil olacaq. Bəli, Rangelovu Dimitar Rangelov Bolqarstanlı oyuncu meydançaya daxil oldu. Pişekin əvəzinə. Artıq hər üç dəyişiklikdən istifadə edib Borussia futbolçuları. Qarabağ isə hələ ki imkanların ikisindən yararlanıb. Agolli topu meydançaya altdan daxil etdi. Rangelovun ötürməsi dərhal oyuna koşuldu bu futbolcu. Top Qarabağdadır. Rəşad Kərimov. Topu meydandan çıxartdı Rəşad Kərimov. Elvin Məmmədovdan gözəl hərəkətlər. Mərkəzdə Elvinin belə hərəkətlərinə ehtiyac var. Ani bir hərəkətlə iki Barozalı futbolçunu geridə qoydu. Yani Alman futbolu və Alman klubları daha çox fiziki hazırlıqlı və sürətli bir oyuna üstünlük verirlər. Qapıya doğru zərbə. Maksim Medvedev'in zərbəsi. Top Barozalı futbolçuya tuş gəlir. İndi isə Samir Abbasov qaydanı pozdu. Yani Alman futbolu dəmir Alman nizam intizamına və fiziki cəhətdən hazırlıqlı futbola hesablanan oyunu oynayır. Ancaq əlbəttə texnikalı oyun qarşısında çox vaxt elə Almanya oyuncuları da aciz qalırlar. Və belə bir komandana, Borussia kimi yaxşı fiziki göstəricilərə malik futbolçulardan təşkil olmuş komandanı məhz texnikalı sürətli oyunla cəzalandırmaq olar. Çoxu da oyun var idi. Rauf Əliyev, daha doğrusu Vüqar Nadirov. Hamilsin mübarizədə yerdə qaldı bu futbolçu. Rəşad Sadiqov. Anlaşı Rəşad Sadıqovla oynadı. Samir Abbasov, Elvin Məmmədov. Maksim Medvedev topu Qarabağda saxlamağa çalışır, ancaq o da bir qədər inamsız oynadı. Barrios'un topu ələ keçirməsinə imkan verdi. Barrios güdürür və yıxılır. Bəli, Qarabağ futbolçuları burada heç bir ona qarşı bir hərəkət etməmişdilər. Sadəcə olaraq özü güdürədi və yıxıldı. Nadirov. Schmelzer. Nuri Şahin. Götze. Ötürməsi dəqiq deyil. Samir Abbasov. Borussiyanın növbəti hücumu alınmadı. Son ötürmə dəqiq verilməmişdi. 79-cu dəqiqə. Hakim Jürgen Klopp'un yanına gəldi. Və ondan sakit olmasını istəyir. Jürgen Klopp bu dəqiqələrdə çox emosional aldı. Və oyun davam etdiriləcək.
Serge Gümeni Belçikalı hakim Klopp'a haberdarlık etti. Weidenfeller topu sakince kabul eder. Subotic. Rangelov'a karşı çoburluk oldu. Cerime zerbesi tayin olunur. Obomayeli ile yerini getirecek Barossa futbolcuları bu cerime zerbesini. Rangelov'la Ansi Agolin'in mübarizesini izledik. Nuri Şahin həmiş olduğu kimi Türkiyəli futbolcu standart vəziyyəti vurur. Kapı karşısına göndərilən top. Maksim Medvedev'de kalır top. Medvedev çok güzel keçdi karşısındaki oyuncusunu. Ve out. Barussia yerine yetirecek. Son 10 dəqiqə. Qarabağ Barussia Dortmund karşılaşmasında. Lucas Barrios ekranlarınıza gelir. Medvedev. Admir Teli. Reşat Sadigov. Reşat Kerimov. Kapı karşısına ötürme. Altı Qarabağ yerini yetirəcək. Nadirov topu yan tərəfə oyuna daxil etmək üçün Maksim Medvedev verdi topu. Medvedev meydana çıkır. Out. Weidenfeller. Kapçı vuruşuyla top oyuna daxil edecek. Təəssüf ki növbəti hücumdan da. Heç bir nəticə əldə edə bilmədik. 82-ci dəqiqəyə başa çatır. 83-cü dəqiqə başlamaq üzrədir. 0-0'lık beraberlik devam edir Qarabağ Barussia görüşünde. Barussia klubunun azarkeşlerinin de sesleri gelir. Böyle artık ilk görüşteki büyük hesablı qələbəylə bu oyunların talihini həll etmişdi Barussia. Ve Bakıya hiss olunurdu ki, hamı bilirdi ki, çok rahat bir hesabla gelir. Nuri Şahin'e karşı çobutluğu oldu ve cərimə zərbəsini Barussia futbolcuları yerine yetirəcəklər. Rəşad Sadigov Şahin'i yere yıxdı. Sert oynadı ona karşı. Hakim de bu epizodu çobutluq kimi değerlendirdi. Rəşad Sadıqovun başçılıq etdiyi müdafiə xətti rəqibin növbəti standart vəziyyəti zamanı diqqətli oynamağa çalışır. Hamı diqqətli oynamalıdır. Çünki Barussia belə standart vəziyyətlərdən yaxşı istifadə etməyi bacarır. Ələl xüsus da bu Nuri Şahin tərəfindən yerinə yetirilirsə. Qapıya doğru zərbə və top qapının üstündən keçdi. Hakim daha bir standart vəziyyət təyin edir. Bu dəfə kücdən ötürmə ilə, kücdən zərbə ilə Dortmundlular topu oyuna daxil edəcəklər. Yenə də Nuri Şahin. Şümelçer topu meydandan çıxartdı.
vurumu Yela. Rakip komandanın 25 numaralı futbolcu Lomayala ekranlarınıza geldi. İlk görüşte oynamamıştı bu futbolcu, zedeliydi. Artık son dakikalarda her iki komanda telesmir. Hem Qarabağ hem Borussia. Şübhəsiz Borussia'sından şey məlumdur. Onlar artık Avroliga'nın grup mərhələsindədirlər. Bu yarışında püşk atması sabah keçiriləcək. Oyundan kənar vəziyyət. Barrios kapıya doğru zərbə indirdi. Bundan əvvəl isə hakim bayrağını qaldırmışdı. Offside-də idi Lucas Barrios. Bugün isə Çempionlar Ligasının püşkətmə mərasimi keçirilib. Və çox maraqlı qruplarda çox maraqlı cütlüklər var. Yəni çox maraqlı dörtlüklər var daha doğrusu. Bütün bunlarla bağlı İdman Azərbaycan kanalının, necə də Azərbaycan televiziyasının idman informasiya buraxılışlarında tanış olacaqsınız ətraflı. Çox istərdik ki, həm Çempionlar Ligasında, həm də Avroliqanın qrup mərhələsində Azərbaycan təmsilçisi olsun. Bizim klublarımızda qitənin ən nüfuzlu turnirləri olan, ən nüfuzlu futbol yarışları olan bu turnirlərdə qrup mərhələsində mübarizə aparsınlar. Hələ ki düzdür, təmsilçimiz bu yarışlarda yoxdur. Yaxın gələcəkdə hansısa Azərbaycan klubunun həmin yarışlarda olacağını istərdik və buna inanırıq da. Əgər biz playoff mərhələsinə qədər gəlib çıxırıqsa, deməli qrup mərhələsində də oynaya bilərik. Aslan Kərimov, Qarabağ və Azərbaycan futbolunun veteranı meydançaya daxil olur. Samir Abbasovun əvəzinə son dəqiqələrdə, 88-ci dəqiqədə artıq Qarabağda sadəcə 3-cü əvəz etməsindən istifadə etdi. Olmayıla topu altdan oyuna daxil edir. Daha sonra out yerini yetirmək hüququ Qarabağa keçdi. Ansi Agoli. Vüqar Nadirov. Lewandowski. Kapı karşıda ötürmə. Top meydandan çıxdı. Fərad Vəliyev. Bəlkə də artıq hər iki komanda heç-heç ilə razılaşıb və oyunun başa çatmasını gözləyirlər. Bu dəqiqələrdəki oyundan belə görünür. Düzdür, Qarabağ əlbəttə ki, son saniyələrə qədər səylərini davam etdirəcək. Amma ümumi görüntü belədir. Çünki Borussia da sakit, təmkinli oynayır. Nuri Şahin. Obomayela. Rangelov. Hakim bildirir ki, top məhz Balqaristanlı futbolçudan, Borussia'nın Balqaristanlı futbolçusundan meydançanı tərk etdi. Sonuncu dəqiqəyə başlayır. Nəsib ki, burada futbolçularımız da səhv edərək ötürmədə səhv etdilər. Nəticədə top meydanı yenidən tərk edir. Barrios'u addım ba addım Admir Tel izləyir. Qarabağın Albaniyalı futbolcusu və demək olar ki, bu gün o öz vəzifəsinin ötəsindən gələ bildi. Barrios bir neçə epizodda təhlükəli hücumlarla yadda qalınacaq, hər halda qol vura bilmədi. Düzdəli oyun davam edir. 2 dəqiqə
Daha 2 dəqiqə futbolçular meydanda mübarizə aparacaqlar. Fərad Vəliyev cərimə zərbəsi ilə topu oyuna daxil etdi. Rauf Əliyev topu başına zərbə indirir və Şmelzer sakitcə topu qapçısı Weidenfellərə göndərdi. Rangelov, Bolqarstanlı futbolçu, ikinci hissədə meydançıya daxil oldu. Götzenin ötürməsi. Təhlükəli bir hücum reallaşa bilər. Barrios. Barrios zərbəsi və gol. Təəssüf. Bir qədər əvvəl qeyd etmişdim ki, Barrios bugün gol vura bilmədi. Ancaq gördüyünüz kimi son dəqiqələrdə, əlavə olmuş dəqiqələrdə artıq Barrios bu vəzifənin öhdəsindən məharətlə gəldi. Təəssüf, bütün oyun boyu futbolçularımız, müdafiəçilərimiz Barriosu gözdən qoymadılar. Ancaq son dəqiqələrdə gördüyünüz kimi ani bir boşluq Barrios'un gol vurması ilə nəticələndi. Bu görüşdə də Paraqvaylı futbolçu fərqlənməyi bacarır. Əlbəttə son dəqiqələrdə, son saniyələrdə, əlavə olmuş saniyələrdə heç olmasa gol buraxmasaydıq, bu görüşdə eşəyə nail ola bilsəydik, bu daha yaxşı olardı. Ancaq görünüş kimi futbol 90 dəqiqə oynanılır. Son dəqiqələrə qədər oynanılır və son saniyələrdə məhz Qarabağ futbolçularının bir qədər müdafiədə boşluq yaratması sonda qolun vurulması ilə nəticələndi. 0-1. Borussia təkrar görüşdə də Qarabağa qalib gəlməkdədir. Və hakim qarşılaşmanı bitirdi. Təəssüf. 30 saniyə. Qarabağ dözsəydi, 30 saniyə qol buraxmasaydı, bu görüşdə heç-heçə qeydə alınacaqdı. Hər halda qarşılaşma başa çatdı. Qarabağ Borussia Dortmund görüşündə Borussia son saniyələrdə, əlavə olmuş dəqiqələrdə Lukas Barrios'un ekranlarda gördüyünüz futbolçunun vurduğu golla Avroliqanın play-off mərhələsində Qarabağa Bakıdakı görüşdə də qalib gəlir. Hörmətli tamaşaçılar, bununla da Tofiq Bəhramovanda Respublika stadionundan Azərbaycan televiziyası İdman Azərbaycan kanalının canlı reportajı başa çatdırır. Bu görüşün rejissoru Elnur Caniyev idi. Oyunu Rəşad Rafiqoğlu şərh etdi. Sağ olun. Gələn görüşlərə dək.